Növbət sualımız. Əməliyyat sisteminin yeni qurğular qoşularkən sistemin konfigurasiya fayllarını dəyişdirməsini, driverləri avtomatik tapıb yükləməsini, qurğunu avtomatik sazlamasını təmin edən texnologiya necə adlanır? Deməli, aşağıda variantlarda 5 cavab verilib. A. Plug and play texnologiyası, B. NTFS, C. OLE, D. Drag and drop, E. Case. Qeyd eləyək ki, bunlardan B variantı, yəni NTFS ümumiyyətlə texnologiya deyil, fayl sistemdir. Windows 7 əməliyyat sisteminin istifadə etdiyi fayl sistemi. Plug and play, OLE və drag and drop texnologiyalardır. Bunlar hər biri Windows 7 əməliyyat sisteminin istifadə etdiyi texnologiyadır. Və nəhayət E variantında case texnologiyası isə ümumiyyətlə Windows 7 əməliyyat sisteminin yox, mürəkkəb proqram komplekslərinin yaradılması üçün istifadə olunan bir texnologiyadır. Deməli, gəlin baxaq plug and play, OLE texnologiyası və drag and drop texnologiyalarının təyinatı nədir? Drag and drop texnologiyası obyektin mouse vasitəsilə sürüşdürüb atılması, yəni sürüşdürülüb hərəkət etdirilməsi texnologiyasıdır. Gəlin bunlara baxaq. Məsələn, bu hal-hazırda bizim drag and drop texnologiyasından istifadə etdiyimizi göstərir. Yəni, biz obyekti mouse vasitəsilə sürüşdürürük. OLE texnologiyası isə tətbiqi proqramların yanaşı işini təmin edən bir texnologiyasıdır. Məsələn, siz hər hansı bir tətbiqi proqrama başqa bir tətbiqi proqramın obyektini əlavə edincə, məsələn, deyək ki, siz Word proqramında bir diaqram yerləşdirirsiniz. Word proqramında bir diaqram yerləşdirirsiniz və bu zaman diaqram yerləşdirək buradan. Bu zaman avtomatik olaraq Excel pəncərəsi açılır və Excel pəncərəsi diaqramın ilkin verilənləri nümunə üçün daxil edir və Excel-i bağlayır və artıq Word-də diaqram yaranmış olur. Yəni, tətbiqi proqramların birindən digərinə müraciət etməklə onun işlərinin digərində görsənməsini təmin etmək bu olacaq OLE texnologiyası. OLE texnologiyasının qeyd edək ki, iki funksiyası var. Obyektlərin yerləşdirilməsi və obyektlərin əlaqələndirilməsi. Və nəhayət gəldiyi sualımızın cavabına Plug and Play texnologiyası. Plug and Play texnologiyası, məsələn, printer taxılan kimi kompüter printeri tanıyır və avtomatik olaraq onun driverini axtarmağa başlayır. Əgər internet əlaqəsi varsa, driveri avtomatik quraşdırmaqla, yükləməklə sizin kompüterinizdə printerin işləməsinə şərait yaradır. Doğru cavab olacaq A variantı.